Bir hafta bundan evvel bir yazı yazdım. Yazının adı bu cürdü. İçinde olan o adama ne kadar belətsən. İnsan sözü deyirlər, üns sözündən götürülüb. İnsanın insanlığı ünsiyyətdədir. Bu ünsiyyət daha çox biz ətraf aləmlə bilirik. Özümüz kimi digər insanları da görürük. Ancaq bu ünsiyyət obyekti olaraq biz adətən özümüzü görmürük. Baxın, özümüzü ünsiyyətdən kənarda qoyduğumuza görə bəzən insanın özü özü üçün darıxır və özü ilə də ünsiyyətə ehtiyac hiss eləyir. Hamilə ünsiyyət eləyirik. Hamını çox gözəl tanıyırıq. Tanımaq üçün vaxt qoyuruq və səy edirik. Düzdür. Kimdənsə xoşumuz gəlir, kimisə bəyənirik və yaxud hətta rəqib bildiyimiz bir şəxsi belə araşdırırıq. Örnək götürmək istədiyimiz şəxsi belə araşdırırıq. Ancaq həyatda məncə ilk olaraq ən birinci tanımaq istədiyimiz şəxs özümüz olmalıdır. Və ən çox sevmək istədiyimiz insan da özü olmalıdır. Yəni, əgər bir insan özünü sevə bilirsə, o başqalarına heç bir zaman sevgi verə bilməyəcək. Çünki sevginin kökü insanın özündən qaynaqlanır. Afrika xalqlarında belə bir əfsanə var. Deyirlər ki, ana Nilin qollarından biri olan bir Nil quruyur. Bir gün tayfa cəmatı gedirlər bu Nildən soruşurlar ki, bunun qurumağının səbəbi nədir? Ana Nil deyirlər ki, yəqin sən ona su vermirsən, yəqin ona məhəbbət göstərmirsən. Ona görə bu Nil quruyub. Yoxsa digər qolları kimi bol sulu olardı. Ana Nil cavab verir ki, mən ona baxdığım kimi digər övladlarıma da baxıram. Sadəcə olaraq, o suyun mənbəyi onun özündən yox idi. Onun özündə özünə sevgi yox idi. O məqalənin sonunda belə bir ifadə də işlətdim ki, arada özünüzə bir necəsən soruşun. Yəni, bir demək lazımdır, necə hamıya deyirik. Özünə özünə elçidə deyirik.